Rus ordusu iki səbəbə görə irəliyə bilmir. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazar. Azov alayı da Kiyevin müdafiəsinə qoşulub. Axaraz xəbər verir ki, bunu Milli Korpusun mərkəzi qərargahının rəhbəri Maksim Jorin deyib. O, hazırda Azovun komandirlərindən biri olduğunu qeyd edib. Onun sözlərinə görə Kiyevdə bir neçə müdafiə xətti qurulub. Hətta düşmən bütün canlı ətini və texnikasını Kiyevə yönəltsə belə arxayın olun paytaxtı xilas edəcəyik. Onlarda heç nə alınmayacaq. Jorin düşmən hücumunun sürətini dəyişdiyini də vurğulayıb. Bildirib ki, meydanda onlar kifayət qədər sürətlidirlər, böyük şəhərlərdə isə ciddi çətinliklərlə üzləşirlər. Kiyevə əsas hücum istiqamətləri İrpen, Buça, Varzel, Yasnogorodkadır. Moşun məntəqəsində artıq bir sutkadır ki, döyüşlər gedir. Düşmən son sutkada bir neçə dəfə bizim müdafiəmizi yarmağa cəhd edib, ancaq Moşun bizim nəzarətimizdədir. Hazırda Ukrayna, Azov və ərazi müdafiə qüvvələri İrpen və Qostomelə nəzarət edir. Əks hücumlar edilir və düşmən ciddi itkilər verir. Düşmənin canlı qüvvə, tank, bomb və təyyarə imkanları genişdir. Amma bunlar tam şəkildə iki səbəbdən işləmir. Birincisi, ruslar döyüşə bilmir, bu mənada tamamilə qalmazdırlar. İkincisi, onlar Ukrayna traktoru ilə üzləşiblər. Keçmiş müdafiə naziri döyüşmək üçün Ukraynaya getdi foto. Gürcüstanın keçmiş müdafiə naziri İraki Okuraşvili Rusiyaya qarşı döyüşmək üçün gürcü könüllüləri ilə birlikdə Ukraynaya gəlib. Konkret az AI istinadla xəbər verir ki, bu barədə Ukrayna Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Ukraynada Gürcüstanın keçmiş müdafiə naziri İrakli Okuraşvili gürcü könüllüləri ilə birlikdə Rus ordusuna qarşı mübarizədə bizə kömək edir məlumatda deyilib. Putin buna nail olmayacaq vaydı. Prezident Vladimir Putin heç vaxt Ukraynanı işğal edə bilməyəcək. Axaraz xəbər verir ki, bu sözlərə ABŞ prezidenti Joe Biden dünya ictimaiyyətinə müraciətində deyib. Biden bildirib ki, Putin bir və ya bir neçə şəhəri tuta bilər, ancaq Ukraynanı bütövlükdə işğal etmək ona nəsib olmayacaq. O, həmçinin Ukraynaya yardımların daha da artırılacağını vurğulayıb və bu kontekstdə Konqresi Ukraynaya yardım üçün nəzərdə tutulan 12 milyard dollarlıq paketi təsdiqləməyi sürətləndirməyə çağırıb. Qırıcı kolonumuzu darmadağın etdi, qorxudan ürəyimiz yerindən çıxdı, kadrovçular geri qayıdı. Allah haqqı, bugün qırıcı bizim kolonu darmadağın etdi, veterlərimiz dağıldı, qorxudan ürəyim az qalı yerindən çıxdı. Konkret Azunyanı istinadla xəbər verir ki, bunu Ramzan Kadırovun Ukraynaya döyüşməyə gedən qəhrəman kadrovçularından biri deyib. Ukrayna xüsusi xidmət orqanları aralarında kadrovçuların da olduğu işğalçıların danışıqlarını dinləməkdə davam edir. Belə ki, bu dəfə Daxil İşlər Nazirinin müşaviri Anton Gerashenko söhbətinin səs yazısını paylaşıb. Səs yazısında Kadırovçu bir nəfər bugün qırıcı təyyarənin onları hücumu ilə bağlı telefonda kiməsə şikayət edir. Bundan əlavə Kadırovçu ürəyinin qorxudan az qala çıxdığını deyib. Xəttin o biri ucundakı adam soruşur ki, bu qırıcını vura bilərdilərmi? İşğalçı buna belə cavab verir. Onun bizim olub olmadığını bilmirdi. Bizə heç nə demirlər, bu variant deyil. O həmçinin əlavə edib ki, Kadırovçular yol boyu dağılmağa başlayan zirehli transportyorları özləri partladıblar. Həm də bunu ona görə edirlər ki, Ukrayna hərbçiləri onlara aparmasın. Nəyimizə lazımdır? Qayıldırıq geri. Betirlərimizi vurdular, partlatdılar. Sınan betirləri özümüz partladırıq ki, onların əlinə keçməsin, deyə Kadırovçu bildirib. Rusiya mesaj verir ki, Qarabağda da məsələləri qarışdıra bilər. Demokrat az son günlər Azərbaycan-Ermənistan sərhəddində baş verən təxribatlarla bağlı politolog Oktay Qasımovdan müsahibə alıb. Müsahibəni təqdim edirik Oktay bəy, son günlər Azərbaycan-Ermənistan sərhəddində o cümlədən Rus sülh məramlılarının nəzarətində olan ərazilərdə separatçı rejimin təxribata əl atdığının şahidi oluruq. Sizcə mütəmadi olaraq atəşkəs rejiminin pozulmasının səbəbi nədir? Bunun bir çox səbəbləri var. Əsas səbəb hesab edirəm ki, bölgədə yerləşən Rus hərbçilərinin və ümumiyyətlə Rusiya dövlətinin məsələyə münasibəti ilə bağlıdır. O baxımdan ki, Rusiya 10 noyabr anlaşmasına görə Qarabağda 1960 Rus hərbçisi yerləşdirməli idi. Konkret olaraq onlara lazım olan hərbi texnika, avtomobil nəqliyyat vasitələri olmalı idi. Ancaq sonrakı dövrdə gördük ki, Rusiya tərəfindən 10 noyabr anlaşmasının şərtlərindəki böyük ölçüdə bir çox maddələrinə əməl olunmur. Bundan başqa Rus hərbçiləri missiyaya uyğun olmayan davranışlar sərgiləyirlər. Humanitar yardım adı altında bölgədə infrastruktur layihələri həyata keçirilir, o cümlədən əlavə canlı qüvvə cəlb edilir. Qeyd edək ki, Rus sülh məramlıların ermənilərlə isti münasibətdə olması da diqqətdən yayınmır bəli. Qeyd edim ki, Rusiya sülh məramları orada digər təxribatçı hərəkətlərə də yol veriblər. Məsələn, Rus dili günlərinin keçirilməsi eyni zamanda Güya Qarabağ ərazisində hansısa Rus icmasının yaradılması ilə bağlı hərəkətlər diqqətdən yayınmır.
O cümlədən Şuşa ətrafında erməni terrorçunun Rusiya hərbçiləri tərəfindən himayəyə alınması, onun Qarabağdakı separatçılara təhvil verilməsi kimi məsələlər və ümumiyyətlə Rus hərbçilərinin oradakı separatçılara rejim nümayəndələrinin kifayət qədər isti münasibətləri var. Əlbəttə ki, onların bu isti münasibətləri oradakı təxribatçıları həvəsləndirir. Son 20 günü götürsək, biz nəyin şahidi oluruq? Fevral ayının 22-sində Azərbaycan və Rusiya arasında müttəfiqlik sazişi imzalanır. Bu saziş imzalanandan dərhal sonra Rusiya Xarici İşlər Nazirliyinin saytında Türkmençə müqaviləsinin il dönümü ilə bağlı verilən açıqlamada Naxçıvan və İrəvan xanlıqları Şərqi Ermənistan kimi təxribatçı adlı göstərilir. Ondan sonra Rusiya Müdafiə Nazirliyi tərəfindən 2 gün öncə yayılan məlumatda Göyə Qarabağdan Ukraynadakı Rusiya hərbçilərinin işğalı altında olan ərazilərə 15 ton humanitar yardımı göstərməsi ilə bağlı açıqlaması verilir ki, bu da kifayət qədər təxribatçı açıqlamadır. Ötən gün Xarkovda Azərbaycan konsulluğunun vurulmasını təxribatçı addım kimi dəyərləndirirsinizmi əslində? Xarkov şəhərində Azərbaycan konsulluğunun hədəf alınaraq vurulması hesab edirəm ki, Rusiyanın Azərbaycanı təzyiqləridir. O baxımdan ki, yanvar ayında Azərbaycan və Ukrayna arasında sənədlər imzalandı. Azərbaycan Prezidentinin Ukraynaya rəsmi səfəri və orada müzakirə olunan məsələlər, verilən bəyanatlar əlbəttə ki, Rusiya tərəfindən çox da xoşluqla qarşılanmır. Azərbaycanın ərazi bütövlüyü, müstəqilliyi, suverenliyi ilə bağlı məsələlərdə Azərbaycanın prinsipal mövqeyi və Rusiyanın bugünkü rəsmi siyasətinə zidd olduğu üçün Rusiya tərəfindən müəyyən təzyiqlər və təxribatlar əslində bir mesajdır. Yəni, mesajlar verirlər ki, istəsələr Qarabağda da məsələləri qarışdıra bilərlər. Sizcə bütün bunlar nə ilə bağlıdır hesab edirəm ki, bu hazırda Rusiyanın düşdüyü durumla bağlıdır. Çünki Rusiya artıq beynəlxalq aləmdə böyük ölçüdə izole olunmuş vəziyyətdədir. Faktiki olaraq, bugünkü Rusiyanın durumu təxminən 1940-cı il Almaniyasının durumu ilə eynidir. Bu baxımdan Rusiyanın başı hələ ki Ukraynada qarışıb. Sadəcə olaraq Qarabağda və digər Ermənistan sərhədlərində belə təxribatçı vasitələrə əl atmaq Azərbaycana təzyiq vasitəsidir. Yaxın günlərdə bu təxribatlar geniş toqquşmalara səbəb ola bilərmi hesab etmirəm ki, bu tip təxribatlar böyük ölçüdə hansı iri miqyaslı toqquşmalara çevrilə bilər. Amma çevrilsə bu təxribatçının özünə daha sarsıdıcı zərbələr vurmaqla nəticələnəcək. Ən azı Azərbaycanın buna qadir olan həm ordusu, həm də cəmiyyətin istəkləri və ümumi iradəsi var. Digər tərəfdən Şuşa bəyannaməsi ilə bağlı bizim qardaş Türkiyə ilə müttəfiqlik əlaqələrimiz və işbirliyimiz var. Bu kimi amillər bölgədə yaxın zamanlarda iri miqyaslı hansısa bir hərəkətlərin döyüş əməliyyatlarının olacağını istisna edir. Zelenskidən NATO-ya Rus təyyarələrini vurmaq. Ukraynanın sərhədləri Rusiya tərəfindən pozulduqda qərb ölkələri Ukraynanı qorumalı, o cümlədən onun üzərindəki səmanı bağlamalıdır. Axaraz xəbər verir ki, bunu Ukrayna prezidenti Vladimir Zelenski deyib. Dövlət başçısı vurğulayıb ki, hazırda Ukrayna üçün ən vacib şey səmanın təhlükəsizliyidir. Biz Rusiyanın səmada bu qədər aktiv olmasına icazə verə bilmərik, çünki onlar bizi bombalayır, atəşə tuturlar, öz raketlərini, qırıcılarını, helikopterlərini və s. üzərimizə göndərirlər. Bizdə səma yoxdur, biz səmaya nəzarət etmirik. Prezident NATO baş katibi Jens Stoltenberg'in Ukrayna səmasının bağlanmasının Rusiya təyyarələrini vurmaq anlamına gəldiyini qeyd edən bəyanatına da münasibət bildirib. Rusiya təyyarələrini vurmaq nə deməkdir? Məsələn, dünən Xarkovda universitetə yataqxanayı ki, evdəki uşaq xəstəxanasına raket deyib. Raket uçursa onu vurub-vurmayacağımızı düşünürük. Məncə başqa cavab yoxdur. Bəli, bu raketlər vurulmalıdır, çünki insan həyatını xilas etmək lazımdır. Əminəm ki, cəsur Amerika əsgərləri çəkinmədən bunu edəcəkdilər.